Deməli bizim bugün mətbuata verdiyimiz açıqlamalar onunla bağlıdır ki, 27 fevral 2023-cü il tarixdə Suraxanı rayonunun Binə qəsəbəsində deməli Laçın rayonundan məcburi köçkün olan Zamanov İntiqam Binnətoğlunun özünün həyətində ki, qaçqınçılıqdan sonra gəlib orada ev tikdi, özünün həyətində bunun meydi asılmış vəziyyətdə aşkar edilibdir. Məhkəmə tibbi ekspertizanın rəyindən görünür ki, yəni ölüm faktı bir neçə gün qabaqdır. Yəni heç kimin məlumatı olmuyor ki, bu adam orada özünü asıb. O oğlunun hansı ki biz deyirik oğlu, ailəsi, axtarmayıblar da ki, bu hardadır. Və meydin xarici müayinəsindən məlum olur ki, orada müşahidə təxminən 3-4 gündür və bunun üzündə, sifətində, müxtəlif alnında yerlərində quşlar bunu dimdiləyib, meydin, yəni bunun sifətini eybəcər hala salıblar. Bundan əlaqədar Suraxanı rayon prokurorluğunda araşdırma iş aparıb ki, orada material olub. O müəyyən adamlardan izahat alınırlar. Eyni zamanda meyidin müayinəsi zamanı ki, müayinə ediblər, məlum olub ki, bunun öz xətti ilə cibindən yazdığı bir yazı çıxırdı ki, mən oğlum Elgünün təzyiqləri nəticəsində məcbur olmuşam, özümü öldürdüm. Yəni, məni Elgündən soruşun, Elgünün mənə elədiyi təzyiqlər nəticəsində mən özümü öldürmüşəm. Bu da var. Ondan sonra bir xeyli müddət gözləmişik ki, yəqin onun da, yəni yeganə bu saatlarıma onun ölümünün dalı ilə gedən, canı yanan, onu axtaran ki, bu ölümün səbəbləri nədir? Onun deməli bacısı İsmayılova Diləfrüz, Binnət qızıdır ki, yanımda oturubdur. O da Laçından məcburi köçkündür. İndi hamı qalıb qıraqda, bu bacısı mənlə də müqavilə bağlayıb ki, İkram müəllim, bəs mənim qardaşım belə müəmmalı şəkildə özünü asıbdır və məlum olubdur ki, cibindən də bu kağız çıxıb ki, mən oğlum Ergünün təzyiqi nəticəsində özümü mən intihar eləyirəm. Bir müddət bu Suraxanı rayon prokurorluğunda bu məsələ araşdırılıb material şəklində və nəticədə bəlli olubdur ki, cinayət işinin başlanmasını oradan müstəntiq deməli rədd eləyibdir. Xəbər tutmuşuq ki, bəli, cinayət işi başlamayıblar. Cinayət işinin başlanmasını orada rədd eləyiblər. Tamerlan Bagiyev adında bir müstəntiq. Ondan sonra mənlə müqavilə bağladığı üçün Diləfir xanım ki, mən bu məsələyə aydınlıq gətirim. Mən götürüb deməli rayonun prokuroru hörmətli Rəşid müəllim Mahmudova müraciət eləmişəm, məktub yollamışam ki, bəs mən onun bacısının vəkiliyəm. O məndən xahiş edir ki, mən bu müqavilə bağlayıbdır, bu məsələləri biz aydınlaşdıraq. Və xahiş eləmişik ki, da cinayət işinin başlanması rədd olunubdursa, onda bu qərarın surətini bizə yollayın görək, bu niyə rədd olunubdur, necə olub hadisə? O göndərdiyimiz məktublardan, xahişlərdən istəyir Rəşid Mahmudovun özünə, istəyir Prezident Aparatının o hüquq şöbəsinə, istəyir Baş Prokurorluğa göndərilən məktubların, sorğuların, xahiş, şey, heç birinə bugünə qədər bir dənə cavab gəlmir. Bircə deməli Bakı Şəhər Prokurorluğundan 17 apreldə belə məktub gəlibdir ki, yəni bunlar eyni zamanda bunun oğlu İsmayılov Məhəbbət də anası ilə bir yerdə qəbullara gedir, Baş Prokurorluğa, Prezident Aparatına. Yəni iki adamdır burada döyüşən ki, bu yazığın mərhumun, yəni ölümünün səbəbi aydınlaşdırılsın, haqq ədalət bərpa olsun, öz yerini tapsın. Bircə deməli o Məhəbbətin adına aprel ayının 17-sində Bakı Şəhər Prokurorluğundan bir məktub gəlibdir ki, bəli, sizin məktubunuzu biz göndərdik, deməli Suraxanı rayonuna prokurorluğa Rəşid Mahmudovun üstünə yollayıblar ki, xahiş edirik, bunun ərizəsi sizə göndərilir və
buna aydınlaştırın və cavab verin şikayətçiyə. Biz həmişə deyirik ki, yəni qanunları ona görə qəbul edirlər ki, qanunlar işləsin. O dövlətdə ki, qanunlar işləmirsə, yəni o dövlətdə vətəndaşının yəni hüquqları müdafiə, qanunda nəzərdə tutulan qaydada müdafiə olunmursa, o hər halda mən hesab edirəm ki, o dövlətin biraz zəifliyi. Bizim dövlətimizin yəni qanunu var, 30 sentyabr 2015-ci il tarixli qanundur, vətəndaşların müraciətlərinə baxılması haqqında qanun. Vətəndaşların müraciətlərinə baxılması haqqında qanunun 7-ci maddəsində göstərilir ki, deməli, hansı vəzifəli şəxsdən, hansı hüquqi şəxsdən vətəndaş yuxarı təşkilatlara, deyək ki, prezident aparatında, cənab prezidentə müraciət edibdirsə, o ərizəni o şikayət olunan adamın üstünə göndərmək olmaz. Qanunda birbaşa göstərilir ki, qadağandır. Təəssüflər olsun ki, indi bizim, yəni bu bir sistematik haldır, ha, sistematik haldır. Bizim deməli, bütün o şikayət verən vətəndaşlarımıza baxarsan ki, kimdən şikayət veriblərsə, o şikayəti də yenə həmin adamın özünə göndərir, o hüquqi şəxsə göndərir. Kimdən məlumat verəsin. İndi burada göstərir ki, Bakı Şəhər Prokurorluğu Suraxanı rayon prokurorluğuna deyir ki, bu Məhəbbət İsmailovun şikayət ərizəsi sizə göndərilib. Axırda yazır ki, nəticəsi barədə müraciət müəllifinə məlumat verməniz xahiş olunur. İndi Bakı Şəhər Prokurorluğu rayon prokurorluğundan yuxarı instansiyadır da. Belə məktub göndəriblərsə, hər halda Suraxanı rayon prokurorluğu borçludur ki, ərizə sahibinə cavab versin. Qanunda da nəzərdə tutulur həmən o müraciətlərə, ərizə şikayətlərə baxılması haqqında qanunda ki, uzaqbaşı 15 gün əgər hər hansı bir araşdırılma aparılması zərurəti olarsa, 30 gün müddətində yazılı cavab verilməlidir. Yazır ki, yazılı cavab verilməlidir. Bu günə qədər bu adamlara bir barmaq kağız göndərməyib. Nə Suraxanı rayon prokurorluğu, nə prezident aparatına şikayət göndəriblər o, ya da baş prokurorluqdan bir şey gəlməyib ki, ay şikayət edən adam, ay bu ölənin özünü intihar edənin yeganə o hüquqlarını yangı ilə müdafiə edən bacı, sənin şikayətinə baxmışıq bu belədir, bu vəziyyətdir. Bunu bir adam verir. Bugün də bizə bəlli deyil ki, bu adama, bacıya, şikayətçiyə, ki, bu işin nəticəsi nə oldu? Balam, işin istintarının qaydası var. Ya bu müddətə bu istintarı tamamlanıb getməliydi məhkəməyə, ya əgər bu xitam olmuqdursa, vətəndaşa, şikayətçiyə, müraciət edənə cavab verilməliydi ki, müraciətində əsasən deyirik ki, qardaşının intihar eləməsi ilə əlaqədar toplanmış, o fakt üzrə başlanmış cinayət işi, deməli, xitam olundu, öz təsdiqini o oğlu Elgün Zamanov tərəfindən özünü öldürmə dərəcəsinə çatdırması faktı təsdiq olunmadığından cinayət işinin icraatına xitam verilirdi. Biz belə hesab edirik ki, yaxın baş prokurorluğun Suraxanı rayon prokurorluğuna gücü çatmış. Ona görə də bu da mənim vəkili kimi gündə zəng edir, ondan sonra mənə təhdid edir ki, bəs niyə mənim vəkilimsiniz bu məsələni? Mən orada hələ hörmətli Rəşid Mahmudova müraciət edəndə yazmışam ki, biz, yəni bu, oğlu ilə bərabər, yəni intiqamın oğlu ilə bərabər, onun intihar eləməsində, özünü öldürmə dərəcəsində çatdırmasında onun həyat yoldaşı məlahətdən də şübhələnirik. Məlahətdən də şübhələnirik. Bir adamı evin içində necə olar ki, normal adam, ailəsi, oğlu, o biri bu, biri bu geçsin özünə atsın. Və ana bilməsin, arvadı bilməsin ki, hanı bu kişi, oğlu bilməsin ki, hanı bu, buna heç kim bilməsin. Və belə şey yox. Onda burada o qanunda nəzərdə tutulur ki, ölənin, yəni zərər çəkənin hüquqi varisi deyirlər ki, yəni onun hüquqlarını, ölən şəxsin hüquqlarını bu adam onun ən yaxını kimi müdafiə eləməlidir, şikayət eləməlidir, dalı ilə getməlidir,
ondan sonra çalışmalıdır. Biz xahiş eləmişik ki, onun, indi biz bilmirik ki, hələ o cinayetçi başlayıblarsa, o hüquqi varisi kimi, kimi müəyyənləşdiriblər. Ola bilsin ki, hələ heç el günü cinayet təhsillərindən şəxs qismində cəlb eləmirlər deyilən, belə hesab edirlər ki, yəni bu özü özünə aldı, intihar faktı yoxdur. Yəni belə qaranlıq bir məsələdir, bəlli deyil büyünə qədər. Mən dedim ki, müraciət eləmişik ki, yeganə dava döyən, canı yanan, ürəyi yanan budur da, bunu hüquqi varis kimi qəbul elə, biz bilə işimizdir. Məsələn, orada elə şahidlər var ki, onları biz xahiş edirik ki, bulam, dindirin də. Bu münaqişəni ailə daxili məsələləri bilən adamlar var, ailəyə yaxın olan adamlar, qohumu, əqrabası. Deməli, biz zorla xahiş eləmişik ki, Dilafruz xanımı gör nətər olur. Biz deyirik ki, bir neçə yerdə yazırıq ki, bunu Sırahanı rayon prokurorluğundan alın da bu işi. Ayrım verin ayrı, baş şəhər prokurorluğuna verin istintaqını, sabunçuya verin, ora verin, bura verin. Görürsünüz ki, narazılıqdır. Görürsünüz ki, süründürməçilikdir. Görürsünüz ki, biyavuşluqdır, ayrı təşkilata verir. Ona görə biz getmirik ora ifadə verməyə. Onun dərdindən, deməli, göndəriblər ayrıca tapşırıq kimi ki, Dilafruz xanımı Abşeron rayon prokurorluğunda dindirsinlər. Biz də gedib bir yerdə Abşeron rayon prokurorluğunda müstəntiqə orada bu ifadə veribdi mənim iştirakımla. Və orada da müəyyənləşdirmişik o göndərdikləri qərardan ki, mən orada hələ o bizi dindirən xanıma müstəntiqə dedim ki, qızım, o orada yazıbdım ki, intiqamın cübündən çıxan o yazı intiqamın xəttidir. Dedi, bəli. Ekspertiza təyin ediblər ki, bunun özünün xəttidir. İndi bək kim yazıb qoyub, özü yazıb bu anası ölmüş, ölməmişdən qabaq da. Bu boyda şeyi gizlətmək olmaz axı. Buna hüquqlu qiymət vermək lazımdır. Düzgün qiymət vermək lazımdır. Şəhər müəllim, o deməli onun oğlunun deyirsiz oradan yazı çıxıbdı xətti ilə ki, oğlunun təqsiri bilir. Özünün xətti. Özünün xətti. Əlavə yəni oğlunun təqsiri bilmək üçün əsaslar var mı başqa? Niyə? Yox, biz Space kanalında onun səsini də, onun səsinin yazıldığı diski də təqdim eləmişik. Atasına deyir ki, ged özünü öldür, yoxsa səni mən deşik-deşik eləyəcəyim. Ergün deyir. Ergün deyir, hə. İndi sən o müstəntiq olaraq başını paçanın arasında tikib ağrına gələn eləyəcəksənsə bu cəmaat əl çəkməyəcək. Bu belə şey olmaz. İndi Rəfruz xanım, sizdə əlavə faktlar varmı indiyə qədər açıqlamadığınız? Var. Kimlərin qəbulunda olmuşsunuz? O barədə özünüz danışardınız. Var, getmişəm. Çox yerə getmişəm qəbula. Deyiblər, narahat olma, bu iş həllini tapacaq. Bu da il yarımdır, hələ də gözləyirəm ki, hələ bir işinə çağırmayıblar cinayətkarı. Hələ də gözləyirəm. Hələ onlar da bizi vaxtlı, vaxtsız zəhnlərlə narahat eləyir. El gün özü, nə bilim, bir dəstədə yanına qoşur, nalayıq hərəkətlər, nalayıq ölümüzü, dilimizi hürmət eləyir ki, niyə sən bu işdən əl çəkmişsən? El gün özü maraqlı deyil bu işin, yəni şikayət eləsin ki, atam niyə özünü öldürüb? Yox, yox. Maraq susub da o. Onlar siftədən deyir ki, atam... Anası da, özü də, bütün hamı susub. Həsində onlar eləməlidir. Onlar eləməlidir. Bir dənə döyüşən budur. Ana da, özü də deyibdi siftədən, onun bana dediyi sözdür. Deyir, bana deyiblər ki, sən böyünlə belə kimə lazımsan, iş gətirmişsən, evə çörək gətirmişsən, sən burdan rədd ol get. Bunu evdən çıxardıblar, bu da pis halda, pis vəziyyətdə bura gəldi. Mən də onu burada paltar geyindim, inan ki, əxyalın gəlmişdi. Elə ancaq el gündən ailəsindən bana şikayət elədi ki, məni evdə, mən də bir həylə zəng elədi, ya el gün bunu qəbul elə, mən də gəlim. Bunu dedi, yox, onu gətsən, səni də behürmət eləyəcəm. Getmədi, bunu dedi, yox, sizə də yük ola bilmirəm, mən, sənin bir oğlun var, o ancaq ailə saxlayır, çıxdı, getdi. Bir azdan sonra xəbər gəldi ki, bəs belə-belə. Oradan gedib özünü asıb, qurt quşu onu nə vəziyyətə salıb elə, mənə ən təsir eləyən odur. Çağırırlar ki, gəl bax el günə. Deyir ki, mən gedib ona baxa bilmərəm ki, gözümün qabağından getməyə. Nətər olur ki, mənim oğlum gedir baxır ondan, hamısı gedir baxır, sən baxmırsan. Hələ də bir həylə Suraxan da o polis baş prokurorluq bu işə baxmır.
İndi mən də deyirəm ki, xahiş edirəm, hörmətli prezidentimizdən kömək istəyirəm. Hörmətli Mehriban xanımına kömək istəyirəm ki, bu işi araşdırsınlar, mən də arxayın düşüm. Siz təhdidlərlə bağlı rəsmi müraciət etmişsiniz mi? Siz və yaxud da vəkildirsiniz. Onu da heç ekspertizaya vermiyiblər ki, yəqin də vermişik ki, balam, bu Ergünün səsidir, yoxsa yox. Biz demirik də, biz qanunun tərəfi olan adamıq. Deyirik ki, indi ki olmasa ekspertizaya verin, görün, bu odur mu? Bu onun səsidir mi? Bəlkə biz yalan deyirik, bəlkə biz böhtən atırıq, bəlkə kimsə bunu quraşdırıbdır. O da yoxdur. Bu bir də hərəkətsizlik olmaz axı. Yəni, bir hərəkət eləmək lazımdır. İndi yenə deyirəm da, 5-6 aydır bu, 6-7 aydır gərginliyin içində yaşayır. Gəh o qapı, gəh bu qapı. Valla nəticə qərarı nə olubdursa, niyə gizlədirsiniz? Əgər xətm edibsinizsə cinayət işini, qərarı yondarın, göndərin, bu şikayətçidir da, bu bilsin ki, onu oxusun, ədalətlidir mi, araşdırma düz aparılıbdır mı? Bu, əgər ağlı kəssə, mən vəkiliyəm, buna desəm ki, Əgər mənə inanırsansa, müqavilə bağlamsam, mən sənə hüquqi yardım göstərməyə borçluyam. Mənim fikrimcə, mütəxəssis kimi, istintaqçı kimi deyirəm ki, yəni istintaq düz gedibdir, özünü incitmə, heç yerə şikayət yazma, heç kimi narahat eləmə. Onun gözü, bilmirik ki, nə olub? Hani o iş? Nədir? Xətm olunur məhkəməyə gedir. Məhkəməyə gedirsə səsi çıxar da, Ergün daha bunları hədələməz gündə o... O yoxdur, yəni bilinmir. Bu da niyarandır. Haqqıdır da, qardaşıdır da bunun da. Gedəndə Babşehrin rayonuna mənə oxudum, məktubu da oxudum. Akib de, qardaşın yazan məktubdur. Məni Ergün ölüm həddinə çatıdı. Mənə dedi, özümü öldürməsən, mən səni öldürəcəm. İkrəm məllim, siz bildirdiyiniz kimi, yəni o səs yazısında müstəntiqin adı hallanır. Ən azından buna görə, yəni iş başqa rayona verilməsə də, Bakı şəhər prokuroruna verilməsə də həmin müstəntiqdən alınmalıydı. Nətər. Yəni elə biz deyirik ki, biz bilirik, bilsiz nətərdir. Birinci dəfədən cinayət işi başlanması rədd olunubdursa, artıq baş prokurorluq müəyyənləşdiribsə ki, balam, bu cinayət işinin başlanması, rədd edilməsi əsasızdır. Ona görə də onu ləğv edib, özü cinayət işi başlayıbdırsa, baş prokuroru onu verməli idi ki, bəli, Suraxanı prokuroru bu işdən maraqlıdır, verməli idi onu savunçuya. Verməli idi onu, deyək ki, Nizami rayonuna, verməli idi onu, nə bilim, Səbahil rayonuna, verməli idi onu Bakı şəhər prokurorluğuna.